Ağustos 28'inde Bakıda ve Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz canub-şərq küləyi ilə əvəz olunacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Abşeron yarımadasında havanın temperaturu gecə 24-26, gündüz 33-36 dərəcə olacaq. Bakıda gecə 24-26, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civestonu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi gündüz canub-şərq küləyi ilə əvəz olunacaq.